Qəhrəmanlıq bir anın qərarı deyil. Xarakterin, tərbiyənin, vətənə sevginin və cəsarətin bəhrəsidir. Bütün bu keyfiyyətləri özündə birləşdirən oğullarımızdan biri, şəhid Daşqın Bəkirovun ocaq əmanətini sizə təqdim edirik. Mən gedirəm vuruşmağa, halal edirəm. Daşqın hərbi hissiyə vaxtı çatmamışdan 6 ay qabaq getmişdim. Hər dəfə mən qəbr üstünə gedəndə gedib görürüm ki, məndən qabaq ora gül qurular. Qaranlıq düşəndən sonra sürmə-sürmə gedib hər iki şəhidimizi götürdü, çıxdı. Ən çətini o idi, ailəsinə xəbər vermək. Mən hələ də inanmıram ki, yəni elə bir oğlan yoxdur. Daşqın Bəkirovun həyatı haqqında öyrənmək üçün ailə üzvləri və döyüş yoldaşları ilə görüşümüz oldu. 26 il əvvəl xoşbəxt həyatlarına davam edən Bəkirovlar ailəsi bəlkə də bilməzdi ki, illər sonra Daşqın haqqında gözyaşlar içərisində danışacaqlar. Daşqın 28 fevral 1974-cü ildə Sahil qəsəbəsində anadan olub. Daşqın elə mərd uşağı idi. Çox çalışqan uşağı idi. Yəni, evdə oturmazdı. Evinə qəti işi yoxdur. Ancaq çöldə, bayırda. Məktəbə gedərdi, məktəbdən gələrdi. Çox sakit, mehriban uşaq olub, vətənpərvər uşaq olub. Vətənini, xalqını sevir. Daşın məktəb 9-cu ildə yəni biz məktəbə eyni getmişik. Sahil qəsəbəsində 253 nömrəli məktəbə. O ikil məndən böyük idi. Sadəcə 89-cu ildə biz Lökbatana köçdük. Amma mən Sahil qəsəbəsində nənəmin yanında qaldım. Məktəbi orada bitirdim. Daşqın burada 106 nömrəli məktəbdə oxuyub. O vaxta kimi biz həmişə bir-birimizin sirdaşı olmuşuq. Yəni, yaxın bir-birimizə biz idi. İkinci, üçüncü evlad olduğumuza görə. Ona deyim ki, o çox bəzi şeylərə nənəmişə fərqlənərdi. Şücaiyyəti ilə, elə deyilə, sərgəsi əhmanı ilə, sevgisi ilə, məhəbbəti ilə insanlara şeyləri həmişə onu fərqlənərdi. Daşqını insan olaraq mən laf körpə vaxtından tanıram. Qardaşı ilə sinif yoldaşı olmuşuq. Sonradan olar köçüblər Lökbatana, Fərhadla. Daşqın elə uşaq vaxtından elə gözümün qabağında olub. Bir məktəbdə oxumuşuq, o aşağı sinifdə oxuyurdu. 10 illiyi qutaranda dedim, get məktəbə gir, getmədim. Mən gedirəm işləməyə, oradan da əsgər gedəcəm. Vaxt qalmaq. Bu 1990-cı ildə ölkədə baş verən 20 yanvar hadisəsi o dövrdə digər insanlar kimi Daşqında da narahatlıq yaradır və onu meydanlara atır. Vətənin ağır günündə Daşqın bir vətəndaş kimi öz borcundan çıxmağa çalışır. Bu 90-cı ildə belənçi olanda, Azərbaycanımızda soyqırım olanda gecə evə gəlmədilər onlar. 20 yanvar hadisələrində getdi, orada qaldı, səhər gəldilər. Çox vətəni sevən uşaq idi, çox. O sinif yoldaşları var idi, mənə deyirdilər ki, Zeynət qala bilirsən, Daşqın haradadır. Deyirdim ki, yox, bilmirdim. Deyirdi ki, məktəb qutaran kimi, dərsdən çıxan kimi qaçıb gedirdilər mitinglərə. Ancaq bunu fikri zikri bu idi ki, vətənimizdə heç nə olmasın. Çox vətən bərbər uşaq. Həmişə vətənin qayğısına qalırdı. Şuşa mühazirəyə alınanda gəldi ki, mama dedi mi? Dedi, burada xəstəxanada qan yığırlar. Dedi, yaralılar çoxdur. Mama, gəl gedək, gəl gedək, biz də qan verək. Yığdı qardaşlarında, atasında, onda da elə bil atasında istirahətdə evə düşən gün idi. Atası dənizdə işləyib 41 il. Getdik, hamımız yandıq, hamımız qan verdik. Fikirlərində qətiyyətli olan Daşqın yalnız bir məqsəd uğrunda düşünürdü. Müharibə bölgəsinə gedib döyüşmək, yurdundan yuvasından didərgin düşən, öldürülən insanların qisasını almaq, canından çox sevdiyi vətəni müdafiə edib qorumaq. Mən
mən gedirəm vuruşmağa. Halal eləm. Onun sözü bir idi. Gedirəm, gedirəm. Daşqın hərbi hissiyə vaxtı çatmamışdan 6 ay qabağa getmişdi könüllü olaraq. O deməli yayda getdi, könüllü yazıldı, çağrılandan sonra da oradan da könüllülər sırasından da götürdülər, aparlar Füzuli'də vuruşmağa başladı. 702 hərbi hissiyə də olub Füzuli bölgəsində. İşte topçular batalyanında olub, sonradan pehotiya keçib, polkovnik Elnurum. Batalyonuna keçib, orada da şəhid olub. Uşaqlığı bir yerdə keçirdiyin insanı orada görəndə tamam başqa hisslər. Doğma kimi də görəndə çox sevindim. Elə ondan sonra da düz şəhid olana kimi də bir yerdə olduq. Elə bir bölgədə olduq, düz şəhid olana kimi. Onunla İlk tanıştığımız 93-cü ildə oldu. Onlar onunla bir neçə yoldaş, bir neçə uşaqlar gəldilər, bizim batalyona qoşuldular. Yəni onların batalyonu bir döyüşdən sonra bir hissəsi çox uşaqlar itki olmuşdu. Onlar da qoşdular bizim batalyona, bizim tabura. O ilə səngərdə tanış olduq. İl ondan sonra döyüş yollarımız davam elədi onunla. Çox xəttindən artıq da mehriban, hamı ilə ünsiyyət tapmağı bacaran, hamı xəttini çox istəyirdi, hamı. Həmişə o elə deyirdi, gedək. Bir dənə döyüş hazırlığı əmri gələn kimi başlayırdı sevinməyə. İrəli gedəcək, irəli gedəcək. Dərdi sərancaq oydu. Çox gözəl bir insan olub, yoldaşlığa, dostluğa, igid, qorxmaz, ölümün üzünə dik baxan uşaq bir oğlan olub, bir yoldaş olub. Biraz çətindir onun haqqında danışmalı, yəni o xatirələrdə ki, o elə bir insan yoxdur aramızda. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Çox gözəl bir insan kimi insan olub, döyüşçü kimi döyüşçü olub, bir qardaş kimi qardaş olub. Onun barəsində yazıda yazmışdılar, kitabı da çıxmışdı Daşqının. Mühasirəyə düşürdülər dönə-dönə. Atası gedirdi, gəlirdi, xəbərimiz olurdu. Dostların, yoldaşların mühasirədən çıxardı 2-3 dəfə. Vermişdilər ona məzuniyyət, verirdilər 7 gün. Bir həftə verirdilər, 10 gün verirdilər, nə bilim, 5 gün verirdilər. Gəlirdi, qalmırdı. 3 gün ancaq qalırdı evdə. 3 gündən sonra çıxıb gedirdi. Nə bir lah elirdim, deyirdim ki, gedim bu bankomatdan heç olmasa icazə alım sənə, bir 2 gündə, 3 gündə qal. Deyirdi, yox, yana, mən qala bilmərəm, mən orada dostlarım, yoldaşlarım, hamısı güllə baran altında. Mən deyirdi, qala bilmərəm. Gəlirdi, bir gün gəldi, gün bir gündə qalırdı, səhər üçün qayıdırdı. Məzuniyyətə gələndə də bir gün qalırdı. Qayıdım, gedirdim. Nə deyə bilərim? Vətən çıxdı, vətəni qorumağa çıxdı. Bütün şəhidlər kimi Daşqın Bəkirovun da keçdiyi bir döyüş yolu var. Onunla bir taborda olan cəbhə yoldaşları illər keçməsinə baxmayaraq həmin günləri yenidən xatırlayıb danışırlar. Füzuli rayonunun bir neçə kəndlərinə gedən döyüşlərdə Aşağı Abdurrahmanlı da çox olmuş o, Şürbəyli, Alxanlı, Kürt Mahmudlu. Onu heç vaxt o elə şey fikirləşməyib ki, mən bugün başıma nə gələr, sabah nə gələr. Onu həmişə deyərdi ki, getməliyik, bir gün getməliyik hamımız, qoy elə vətən üçün gedək. Heç vaxt döyüş qabağı həmişə uşaqlar da ruhlandırardı. Belə narahat olmayın, yaxşı olacaq, belə olacaq, gedib erməni postun götürəcək, nə eləyəcək, həmişə belə gülərüz, belə
döyüşə də gedəndə gülə-gülə gedir həmişə. Heç nədən çəkinməyib, qorxmayıb, belə bir yoldaş olub. Səhər hava açılmamışdı, döyüşə gedirdi, elə daşqın da bir yerdə. Biz elə bilirdik, qabaqda təpə boşdu. Biz gedirdik onu tutmağa. Səhər çadı hələ hava açılmamışdı. Birdən bizə ateş açdılar. Heç gözləmədiyimiz anda, gözləmədiyimiz yerdən. Ateş açdılar. Hamıya yerə uzanmaq əmrini verdim. Hamı yerə uzandı. Böyle baş kaldırmak mümkün olmadı. Ne bize kömək gələ bilirdi, ne de biz heç bir tərəfə hərəkət eləyə bilmirdi. Yay ayları deyəsən, yaşıl ot bizi çox şeydən xilas elədi. Onun arasında sürünə-sürünə o baş həmin an 5-6 nəfər uşaq sırası yaralanmışdı. Ağır yaralar döyüldü, amma axşama gün çıxandan sonra isti dəydikcə yaralar başladı ağırlaşmağa. Axşama yaxın bizim Elnur Məmmədov, indi polkovnikdir. O topların, tankların gücü ilə, onların atəşi ilə onları baş qalxızmağa qoymadı ki, biz sürünə-sürünə həmin yaralılar da axşama kimi bizim yanımızda oldular. Sürünə-sürünə, onda Daşqın da oradaydı. Daşqın da mənim bir yerdə o başa sürünürdü, kiməsə su verirdi, kiməsə dodaq yararlara çox su olmazdı. Kimisə dodaqlarına sürtürdü su. Çox, çox əziyyətlər olub, çox. Hər an, hər saniyə ölümlə üzbəyüz. Axır vaxtlar bir-iki dəfə gələndə, gəldi, elə sualım oldu mənim. Amma mən şəhid olsam, nə edərsən? Onların komandirləri var idi, İlçin. Demək, aprelin 9-u toyu olacaqmış. Aprelin 3-ü uşağı vurmuşlar snayperlə. Bunda komandiri qucağında keçirmişdi. Daşqın gətirdilər burada Şəhidlər Xiyabanda. Şəhərdəkində Şəhidlər Xiyabanda bastırdılar. Gəldi evə, belə oturdu, baxdı. Dedim, mama, dedim, hə. Dedim, bilirsən nə var, dedim, nə var. Dedim, mən şəhid olsam, sən nəyi, nə yersən? Dedim, heç nə də ölərəm. Dedi, yox, sən ölmə. Sən ölmə, dedim, mən şəhid olsam, mən yenə şəhid olsam, sən mən anamsan, şəhid olmasan. Mən şəhid olsam, sənə ölüb eləmə. Dedim, yox, yox, nə demək? Deyib, gördüm, Elçin də maması çox pis oldu, mama, deyir. Ürəyimə batdı, deyir. Komandirin gətirmişdi. Ölümün üzünə dik baxan idi, qorxmaz idi. Həmişə onun bir sözü var idi ki, bir gün onsuz da deyir, gedəcək elə gedən də vətən üçün gedir. Daşqın vətəni, dostu üçün edə biləcəyi ən böyük fədakarlıq edir. Getdiyi yolun sonunu bilə-bilə, qorxmadan irəli şığıyır. Bir həyat xilas etmək naminə öz həyatını təhlükəyə atır. Müharibə isə amansızdır. Döyüş yoldaşlarından birinə söhbət eləmişdim. O deyir, döyüşdən bəzi adamları qorumağa görə ki, girdi döyüşə, onda miniyə düşdü, deyir. Hətta bir nəfər vardı ki, onu çıxartsın, onda miniyə düşdü. Onun axırıncı döyüşü oldu Füzuli rayon Alxanlı kəndində. Çox çılğın idi, ölümün üzünə dik baxan idi. Yaralı yoldaş uşaqlarımızdan biri yaralı idi. Onu çıxartmağa gedəndə özü qəhrəmancasına şəhid oldu. Həmən o yaralı uşaqdı. Rəhmətə getdi, hər ikisi orada şəhid oldu. Zeynal idi o ilə şəhid olan, səhv eləmirəmsə. Rövşən idi, Naxçıvanlı balası Zeynal. Ermənistanda da olsa da, tərtər zonasında bilirəm ki, qalırdı. O üçü deyilə, həmin moment elə bir qismətlər imiş. Üçü dənə dost, üçü də bir gündə şəhid oldu.
Qaranlıq düşəndən sonra sürmə-sürmə gedib hər iki şəhidlərimiz oradan, hər iki şəhidimizi götürdü, çıxdı oraya. İnsan elə bir ki, şəhidlik üçün doğulmuşdu. Mən hələ də inanmıram ki, yəni elə bir oğlan yoxdur. İnana bilmirəm. Bəzi məqamlar var ki, həmişə insan üçün ucalı da. Biz sevgini gərək Allaha xatır eləyək hər bir şey. Övlada da, valideynə də, vətənə də. Həmişə Allahın istəyi bütün istəklərdən üstündür. Biz Allah deyir, torpağı qoru, namusunu qoru, malını qoru. Bunların hamısına gərək biz Allaha xatır eləyək. Hətta mən ona axırın zəbə gəlib qaydanına demişdim ki, niyyət və qürbətin ilə Allah ilə, yəni Allaha xatır. Gəlirdi görsə, qəfildən gəlirdi. Dedim, mama, sən nə incəyərəm, ha? Dedim, niyə? Bu nədir özünə baxmırsan? Nə olub ki sənə? Dedim, heç. Deyədi, sən fikir eləməyəm, mən şəhid olsam. Övladı cəbhədə olan valideynlərin bir qorxusu var. Bir gün oğlunun şəhid xəbərini eşitmək. Daşqın Bəkirovla birgə döyüşən silahdaşları ağır da olsa bu xəbəri ailəyə bildirirlər. O gün doğrudan da çox çətin idi. O xəbəri gətirib çatdırmaq, ananın, atanın qabağına oğlun cənazəni gətirmək biraz ağırdı, həddindən artıq ağırdı. İndi danışmaq o barədə çətindir. Nəhəsə bir ananın qabağına oğlan cənazəni gətirmək cavan bir 22-23-21 yaşında. Ağır bu barədə. Ən çətin, ən çətin o idi. Ailəsinə xəbər vermək. Ən çətin, ən mənim tembolu Fərhad yaxşı tanıyırdı. Ən çətin o idi. Ən çətin şey o da ailəsinə xəbər vermək idi. Axşam idi. Bizə xəbər çatdı. Döş batanda mən yenə deyirəm, mən nənəmlə yaşayırdım. Amma bizə xəbər çatanda deməmişdilər qardaş o rəhmətə gedib. Mən elə bildim anam rəhmətə gedib. Ona görə biz bəs çox çətin oldu bizə üçün. Maşın tutduq gəlib evə çatanda, artıq evə çatanda mənə əmmə oğlu xəbər elədi ki, bəs qardaşım gətirib şəhid olubdur. Biraz insan üçün çətindir ona yanlara danışmaq, ancaq bir tərəfdən də insan gərək qürur dursun mənə. Mən yenə deyirəm də bu Allahın seçdiyi bizim üçün. Başqa nə eləyə bilərik ki başqa? Heç nə eləyə bilmərik. Şükür eləməkdən başqa heç nə eləyə bilmərik Allaha. Mən işdə oldum, işdə idim maqazində. Görüb hapşı gəlir mənə belə, salam, necəsən, nə var, nə yox, verim, yaxşıyam. Daşqından nə xəbəri var? Deyirəm, vallahi, atası da hazırlaşır ki, geçsin yanına. Bayram qabağı idi, yeni il qabağı idi. Deyirəm, elə atası da hazırlaşır, axşam gedib sumqayı yığacaq, gedəcək Daşqının yanına. Ondan da bir həftə qabağı, bizə burada var əsgər yoldaşı, demişdi ki, Daşqın qospitalda yatır, ayaqları yar olub. Çox çətin illər idi vaxtı. Neyse, düzdük, qoşduq. Elə axşam katası çıxacaqdı o günü, 28-i. Bizə xəbər gəldi ki, Daşqın şəhid olub. Çox ağır, çox çətin günlər. Görüşə bilmədik. Ondan vankomatdan gəldilər, xəbər verdilər ki, gətirmiş cənazəni, gəlin apar. Neyse, öz arzuluydu, özü də getdi də vətən yoldan. Elə mi? Allah-u Teala şücaətli insanlara özü keçir. Şəhidliyi bilirsiniz də, biz o barədə danışmağımız biraz ucuz olar. Çünki o şey ki, Allah qiymət verir, biz ona qiymət verə bilmərik. Şəhidliyi məqamı Allahın qiymət verdiyi bir məqamdır. Yəni, o qanı ilə şahid olur ki, mən ilahi, yəni torpağımı qorudum sənə xatir, qürbətə Allah və ən qiymətli, onun ən qiymətli şey insanın canıdır da, ömrüdür. Onu bağışlayırsan Allaha ki, mən filan şeyi qorudum sənə xatır və canımı verdim. Və ona görə də Allah şəhidlər üçün Quranda da deyir ki, onlar mənim yolumda ölənlərə öyle deməyin, onlar diridirlər
və mənim yanımda ruzi yiyirlər, nemətlərimdən bəhrələnirlər. Vətən sağ olsun. Oğul vətən qorumasın. Vətəni qorumaq lazımdır, vətən oğul qoruyar. Şəkilim vurublar, məktəbdə şəkilləri var, şəhidlərinə bir yerdə. Allah cəmi şəhidlərə rəhmət eləsin. Fəxr eləmirəm, oğlum ölüb, fəxr eləyirəm ki, şəhid olub. Minlərlə şəhidimiz var ki, sevgisini qəlbində əbədiyyətə apararaq, arxada bir cüt gözyaşı qoyub. Daşqın Bəkirovun qəlbində yaşatdığı, taliyi, kimliyi bilinməyən, sözlərini güllərlə pıçıldayan o xanım kimi. Qız istəyirdi, ləklər bilməyirdi, amma mən bilərdim. Bilmiyorum ki, məktəbdə öz sinif yoldaşını istəyirdi. Döşbatında mən gəlbirdim, həmişə söhbət edildi biz. Həmişə görüm, hərdən evə gec gələrdi, söhbətləşirdi, bilirdim ki, hə, qızla görüşdə gələr. Ancaq evdəkilər bilmirdi. Hə, şəhid olandan sonra mənə sinif yoldaşlarından, dostlarından dedilər ki, istədiyi qız var imiş. Hər dəfə mən qəbr üstünə gedəndə gedib görürdüm ki, məndən qabaq ora gül qoyurlar. Çətindir bir anı üçün. Birincisi bala itirmək çətindir, ikincisi bala dərdi çətindir. Allah heç bir anaya qismət eləməsin, heç bir analara gözləri yaşlı qalmasın. Bir dənə torpaqlarımız alınsın, şəhidlərimizin qanı yerdə qalmasın. Əsas bir dənə arzum oldu, müharibə dayansın, müharibə qutarsın. Mən hər gün başlıqa deməli oradayım, həmiş. Baxıram, təsəlli alıram. Qaydım, gəlirəm. Mən ondan təsəllə aldım və itkin düşəndən də qaçdım. Onlar hara geçsin. Həmişə deyirəm ki, qəbr üstünə gedəndə, qəbr sandığa gedəndə, şəhidlərin qəbr üstünə gedəndə övladlarımızı aparın. Öz ənənəmiz budur ki, övladlarımızı özümüzdən qəbr üstünə də aparaq, valideynlərimizin, şəhidlərin filan və onları bunu başa salaq və onlar da bizdən sonra bu ənənəni yerinə yetirsinlər. Bunu mütləq onlara başa salmaq lazımdır. Vəfat etmiş doğmalarımızı yuxuda görərkən, onlar sanki hansısa hadisəyə görə bizə işarə göndərirlər. Ziniyyət xala daşqını yuxularında necə görməsindən özü danışacaq. 25 il keçməyinə baxmayaraq, hərdən gəlir yuxuma. Bir gün bəri çox ağladım. Çox ağladım, yatdım. Gördüm ki, daşqının məktəbirlərini hərdəsə bir 7-də, 8-də, belə sinifdə oxuyan illəridir. Görün, belə nuhur var belə və gölməçə. Görün, daşqın düşüb ora, tərpənir. Deyirəm ki, ay daşqın, niyə burada bala yerlənirsən, suyun içində niyə qalmışsan ki? Belə istəmir, mən əlimi uzanıram ki, çıxardım, istəmir əlim mənə üzrə. Sonra mənə deyir ki, mama, sən göndərdiyin sulardı bunlar. Görürsən, bir, hər tərəfim sudur. Yadımdan çıxmır o yuxular mənim. Sonra durdum, səhər yuxudan danışdım. Bu Quran oxuyanlar zat hamısı dedi ki, hə, sən çox ağlayırsan, sən gözyaşların uşağını rahat edir. Ondan sonra mən çox ağlamadım. Allaha qurban ol, Allahın işi də verdi də, aldı da, qurban olma Allaha. Qarabağ əlili idi oğlum, həmişə deyirdi ki, baba, aparacam səhifə soruya, aparacam. Daşqın şəhid olan yerə də aparacam səni, özüm yaralandığım yerdə səni aparım, göstərəcəm. Daşqından sonra o bir oğlum getdi, o yaralandı, gəldi. Qarabağ əlli oldu, əzəm əziyyət, çətin. O Rusiyyətdə əskər idi və getmişdi. 2 il tamam oldu, gəldi. Gələn kimi də onu apardılar Naxçıvana. Elə həmən bu vayəkamatdan Naxçıvana apardı. 6 ay orada qaldı, 6 aydan sonra mədəsə xəstələndi, gəldi. Gəldi, evdə də bir 10-15 gün buna müalicə elətdirdik. 10-15 gün müalicə elətdirəndə təzədən getdi Füzuliyə. Apardılar, getdi Füzuliyə vuruşmağa. Orada Fərhad yaralandı. Fərhad yaralandı.
Yanvarın 30-u idi, 30-undan 31-inə keçən gecə bizə zəng elədilər ki, bəs sizin uşağınızı gətirdilər, onda da Neftçilər xəstəxanasını qospital eləmişdilər, oradadır. Biz də yığışdıq, getdik ora, gördük, hə, bu uşaq yaralanıb qıçından, bir də kürəyindən qəlpələr yekə, kürəyinə batmışdı, qollarına batmışdı. Elə də Qarabağ əlili oldu, onda bir qızı var, bir nəvəsi var. 5 ildir, 5 ilə keçib Fərhad da rəhmətə gedib. Bəkirovlar ailəsinin bugün təsəllə alacağı ikinci Daşqın Bəkirov var. Əmsinin adını layiqincə daşımağa çalışan nəvə Daşqın. Nənəsinin, babasının tək ümid yeri. Amma nədənsə kamera önündə danışmaq istəmədi. Daşqının adını 3 ildən sonra qoydum bu hacının oğluna. Anadan oldu 97-ci ildə qoydum. O da Allah'a şükür, yaxşı uşaqdır, ağıllı uşaqdır. Universitetdə oxuyub, qutardı. Şükür Allah'a, yaxşıdırlar. Elə Daşqının adına layiq evladdır. Şükür Allah'a, yaxşıdır. Xasiyyətləri çox oxşayır. Təmizkarlığı, özünə baxmağı. Sonra bir işi, məsəl üçün, öhdəsinə götürəndə yerinə yetirməyi. Sonra, necə deyim sizə, belə çox bir xasiyyətləri, o deyirlər ki, adı qoyulan özünü oxşuyur, elə düz sözdür. Allah bütün balaları qorusun. Allah cavanlarımıza dəyməsin. Allah cavanlarımızın ömrünü uzun eləsin. Dayansın, müharibəmiz də dayansın. Torpaqlarımız alınsın. Şəhidlərimizin qanı yerdə qalmasın. Şəhidlərin adını həmişə üstün tutaq. Bizdən sonra gələn nəsil öz torpaqlarını, öz belə deyək də, mallarını, dövlətlərini, vətənlərini, torpaqlarını qormağı bacarmalıdırlar. Daşqın Bəkirovun adı Qaradağ rayonu Lökbatan qəsəbəsində yerləşən bağçaya verilib. Burada tərbiyə alan, məktəbə hazırlaşan balaca balalarımız hər il şəhidimizin doğum və anım günündə kiçik kompozisiyalar hazırlayıb, onun ruhuna olan ehtiramlarını göstərirlər. Bugün bir verilişimizin də sonuna gəldik. Daşqın Bəkirov kimi oğullar bu xalqın nə tarixindən, nə də ki yaddaşından silinəcək. Xatirələri qəlblərdə, adları dillərdə daim səslənəcək. Əskər o can əmanəti, o dəmanəti. Əskər vətən əmanəti, yurd əmanəti. Əskər o can emaneti.